Değerli izleyicilerim, her vaxtınız xeyir. Payızda bişirdiyim mürəbbələrdən biri də heyvadır. Heyvanı yaxşıca yuyuruq, qabığını soyuruq və tumlarını çıxardıqdan sonra artıq onu küp-küp doğrayırıq. Ölçüsünü siz özünüz ayarlaya bilərsiniz. Nə qədər orta ölçüdə olsa qaşığa daha rahat yerləşir və yeyilməsi də rahat olur. Gördüyünüz kimi doğradığım heyvaları bir qaba boşaldıram. Üzərinə isə şəkər tozu əlavə edəcəm. 1 kilo tərtəmiz təmizlənmiş heyvanın üzərinə 600 qram şəkər tozu əlavə edirəm. Yəni 3 stəkan 200 qramlıq baxın. Bu 3-cü stəkandır və qaşığı götürürəm. Bunu yaxşıca qarışdırıram. Hövsələyə də bilərsiniz belə hər tərəfinə şəkər yapışsın. Yapışsın ki, heyva öz suyunu verə bilsin. Baxın 3 saat keçəndən sonra heyva nə qədər su verdi. Artıq onu olacağın üstünə qoya bilərsiniz. Yox, əgər heyva suyunu vermirsə, onda yarım stəkan su əlavə edin. Buxarın sayəsində heyva öz suyunu verəcək və şəkəri canına çəkəcək. Ocağın altını çox azacıq açırıq və hardasa 1 saat, saat yarım mürəbbəmizi rəngi dəyişənə qədər bişiririk. Baxın, bu cürə mürəbbəniz alınacaq. Soyuq havada öskürürsünüzsə, sinənizi yumşaldan, canınızı isidən, az şəkərli, bol pektinli, vitaminli mürəbbəniz alınacaq. Çox xeyir var. Tumu da dəmləyib çay kimi içə bilərsiniz. Hələlik isə sizlə xudahafizləşirəm. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə. Özünüzə müğayət olun.